Ukrayna silahlı qüvvələri döyüş tapşırıqlarını uğurla yerinə yetirməkdə davam edir. Silahlı qüvvələrin desant qoşunlarının əskərləri işğalçı Rus ordusuna məxsus 2 tank və 1 PDM heyəti ilə birlikdə məhv edib. Görüntülər sosial şəbəkələrdə paylaşılıb. Yayımlanan görüntülərdə sahədə yanan tanklar və PDM ətrafında isə işğalçı Rus ordusu əskərlərinin meyitləri görünür. Həmin görüntüləri sizə təqdim edirik.